Sana bir söz diyeceğim. Bugünkü sözümüz hanımlar için daha maraqlı olacak ama kişilerde kimisi vəsf etmək istəsə təzə bir söz tapmış olacaklar. Deməli geysu, geysu sözü eşitmisiniz? Ağlınıza başka şey gelmesin. Bu saç hörüy bildirmək için sözdür. Geysu məhz hansısa saç düzümünün gözəlliyini anlatmaq için istifadə olunur. Bax, bu qız geysulərini atıb yana bir gözəl görünürdü ki. Bax, bu cümlədən anlaşılır ki, xanımın saç hörükləri ona çox yaraşır. Əslində, hörük sözü sadəcə formanı bildirir. Yox, əgər hörük çox gözəldirsə və biraz da bədiliyi qatmaq istəyirsinizsə, onda geysu ən gözəl vasitədir.